aybaşınız nizamsızdırsa, uzun müddətdir hamiləlik baş vermirsə, sadəcə aybaşım var deyib özünüzü sakitləşdirməyin. Aybaşı olmaq həmişə yumurtlama olduğu demək deyil. Problem hardadır? Aybaşı olur, amma yumurtlama, yəni ovulyasiya olmaya bilər. Bir qadın düşünün, aybaşısı olur, bəzən gecikir, bəzən uzanır, amma illaki də olur. Və o qadın deyir ki, deməli mənim heç bir problemim yoxdur, aybaşım var. İllər keçir, xanım gözləyir, ümid edir, amma hamiləlik baş vermir ki, baş vermir. Və o zaman sual yaranır. Axı aybaşı var, bəs niyə belə olur? Burada çox vacib bir məqam var. Aybaşı olmaq həmişə yumurtlama olduğu demək deyil. Bədən bəzən belə işləyir. Qanama olur, amma əsas proses yumurtlama, yəni ovulyasiya baş vermir. Xüsusən polikistoz yumurtalıqlar sindromunda və endokrin səbəbli sonsuzluqlarda. Və qadın bunu uzun müddət hiss etmir. Çünki bədən səs-küy salmır. Sadəcə səssiz olaraq gözləyir. Problem hardadır? Ola bilər insülin balansı, ola bilər androgen hormonların artması, ola bilər beyinlə yumurtalıq arasındakı əlaqənin zəifləməsi və bu artıq təkcə ginekoloji məsələ deyil. Bu həm də endokrin sistemin problemidir. Bəs nə edək? Əgər aybaşınız nizamsızdırsa, uzanırsa, çox gecikirsə və ya uzun müddətdir hamiləlik baş vermirsə, sadəcə aybaşım var deyib özünüzü sakitləşdirməyin. Çünki qadın bədəni adətən səssiz danışır və onu vaxtında dinləmək çox şeyi həyatınızda dəyişə bilər. Endokrin səbəblər vaxtında aşkar olunarsa, sonsuzluq yolun sonu deyil demək. Əgər bu hekayədə özündən bir parça gördünsə, paylaşmağı unutma. Bəlkə bir qadın öz cavabını buradan tapdı. Özünüzdən müğayət olun.